biz məcburuq. Bizi məcbur edirlər ayağa qalxmağa. Mən həmişə də möhtərəm, alicənab, dəmir yumruqlu prezidentimizin bir sözünə haqq qazandırmışam, qazandıracağam da. Özü deyir, vətəndaşlar məndən razıdır. Narazı kütlə ayağa qalxar, narazılığını bildirər. Hı. Narazılığı ifadə etmirlərsə, demək, mən yaxşı prezidentəm, düzgün idarə edici rəhbərəm. Halal olsun mənə, mənim xanımma. Ona görə də zülüm bizim çinimizdən bitməyəndir. Bəli. İnsanlar üzərini həlak eləməsinlər. İki mən qarışıq. Bu zülmü bizim qənimizə çevirdiblər onlar. Bir-bir cavanlı, qocalı bizi öldürəcəklər. 10-15 nəfər, 20 nəfər saxlayacaqlar. Şeydə Afrikada bir ölkə var, ya cəmi 160 dənə əhalisi var. Onun da bir dənə rəhbəri var. O adada da cəmi 10 dənə ev yaşayır. Bax, taçın o bir struktura aparıb çıxarırlar. Hara kimi amma, haçan kimi. Valla o deyir, Süleymana qalmayan dünyadır. Tabutun da cibi yoxdur. Tabutun da cibi yoxdur. Bizim tabutlar cibsizdir. Biz Rus tabutuna getmirik, Müslüman tabutuna getmirik. Ona görə də bu verdiyi zülmlərin nəticəsi olacaq. Amma o nəticəni biz görə biləcəyikmi? Bax, o artıq sual işarəsi altındadır. Sizə çox minnətdaram. Çox məlumatlandırırsınız. Çox əziyyət çəkirsiniz. Çox güc sərf eləyirsiniz valla. Zamanınızı verirsiniz, enerjinizi verirsiniz. Halal olsun, Allah əvəzini sizə nəsib eləsin. Bax, bilirsiniz, o necə problemləriniz var? Planlarınız var. O planların real olmasını Allah-Allah sizə nəsib eləsin. Minnətdaram. Təşəkkür edirəm. Çox gözəl danışdınız. Sağ olun.